1803. yılda dünyada ilk defa olarak Bakılı Hacı Kasım Bey Mensur Beyev, Bibi Heybet Körfesi'nde sahilden 18-30 metre aralıda iki kuyudan neft çıkarmaya başlayıp, lakin birinci deniz mədəninin ömrü çok kısa olunmuş. 1825. yılın güclü deniz fırtınası kuyuları mahvedib. 1846. yılda Bibi Heybet'te Zaqafqaziya Diyarı Baş İdarəsinin üzvü olan Vasili Simeonov'un təklifiyle Bakı neft mədənlərinin direktörü Mayor Alekseyevin rəhbərliyi altında sənaye üsuluyla 21 metr dərinlikdə kəşfiyyat quyusu qazılıb və müsbət nəticə verib. Azərbaycanda neftin sənaye üsulu və hasılatı 19-cu əsrin ortalarından başlanıb. Dünyada ilk dəfə olaraq 1847-ci ildə Bibi Heybətdə, sonra isə Balaxanıda texnikanın tətbiqi ilə ilk neft quyuları qazılıb. 1859-cu ildə Bakıda Dubinin qardaşlarının iri neft qayırma zavodu istifadəyə verilib. Zavodda əsasən ağ neft istehsal olunurdu. 1872-1873-cü illərdə Xəzər dənizində taxta birjalarla neft nəql edilib. Artıq 1899-cu ildə Azərbaycan neft hasilatı və emalı üzrə dünyada birinci yerə çıxmış, dünya neft hasilatının yarısını vermişdi. Amma elə 19-cu əsrin 70-ci illərindən etibarən Azərbaycan neft sənayesinə xarici kapitalın güclü axını başlamışdı. Neft sənayesinin inkişafı yerli sahibkarların böyük bir nəslini yetişdirib. 19-cu əsrin son rübündə Azərbaycanda neft sənayesi sürətlə inkişaf edildi. Xüsusilə 1873-cü ildə iltizam sisteminin ləğv olunması neft sənayesinin inkişafına çox güclü təkan verdi. 1877-ci ildə Çar hökumətinin dövlət rüsumunu azaltmaq barədə qərarı neft sənayesinin inkişafını xüsusi olaraq sürətləndirdi. İltizam sisteminin ləğvindən bir il sonra, əgər Bakıda 12 neft şirkəti var idisə, əsrin sonuna qədər onların sayı 140-a çatmışdı. Bu şirkətlərdən bir neçəsinin sahibi Ağa Musa Nağıyev idi. Bəli, Bakı milyoncusu Ağa Musa Nağıyev. Onun atası saban satmaqla məşğul idi. İbtidai təhsilini kənd mollaxanasında aldıqdan sonra 25 yaşına da kənddə atasına kömək edir. O biləcəri də kasıb bir ailədə anadan olmuşdu. Atası saman satmaqla məşğul idi. Qardaşı ömrünün sonuna qədər hamamçı işləmişdi. Sonralar varlanan Ağa Musa Nağıyev, Hacı Zeynalabdin Tağıyev'dən var dövlətdə geri qalmırdı. Bəlkə də ondan zəngin idi. Amma tüm bu zənginliyə gedən yol kasıbçılıqdan və halal zəhmətdən keçmişdi. Ağa Musa cavanlıqda dalında palan biri 3 qəpiyə, 5 qəpiyə ona buna şərə daşıyırmış. Gündəlik çörəyi bundan çıxırmış. 25 yaşına çatanda isə atası ölür. Öləndə atasının 300 manat borcu qalır. Ruhdan düşməyən Musa 200 manat da borc eləyib özünə kiçik bir dükan açır. Beləliklə cibində bir qəpik olmadan 500 manat borcla müstəqil fəaliyyətə başlayır. Ağa Musa Nağıyev haqqında danışmaq mənim üçün xoş da olsa, amma o qədər çətindir ki, çünki onun əzablı keçməkeşli həyatını mən artıq 28 ildir ki, araşdırıram və bildiklərimi, bilmədiklərimi tapdıqca mənim üçün qarşımda yeni dünya açılır. Heç kəs bilmir ki, o hamı bilir ki, milyonçu olub, deməli, yağbal içində dolanıbdı, amma Ağa Musa Nağıyev dərdli olubdu. Çox faciəli həyatı olub və faciəli ölümü olubdu. Onun oğlu İsmail, bildiyiniz kimi, vərəm xəstəliyinə tutulmuşdu. O qədər milyonu olan çarə tapa bilmirdi, amma onun adı çıxmışdı ki, güya.
Ağa Musa simişdi. Və mən belə qənaətə gəldim ki, tapdıqlarımdan, etdiyim tədqiqatlardan gördüm ki, Ağa Musa Nağıyev qənaətçil olubdu, pulun qədrini bilibdi, pulun yerini bilib işlətməyə yerini bilibdi. Və mən deyərdim ki, o anadan gəlmə ekonomist olubdu, iqtisadçı olubdu. Çünki pulun yerini və qədərini və dəyərini bilibdi. Ağa Musa halal zəhmət hesabına pul yığıb, əvvəl Balaxanıda neft təbəqələri dayazda yerləşən quyu qazdırmaq üçün nisbətən asan olan və əlverişli yerdə bir balaca sahə alır. Əslində aldığı torpaq sahəsi Ağa Musanı heç də qane etmirdi, amma əlində olan imkan yalnız buna çatırdı. Musa Nağıyev kimin belə bir şəxsiyyətlərdən söhbət açanda ilk növbədə yadımıza salırıq ki, elə insanlar var tarixi yaşadırlar, elə insanlar var ki, eyni zamanda yaşatmaqla bərabər tarixi yaradırlar. Musa Nağıyev bu adamlardan ki, həm tarixi yaradıb, həm də tarixi yaşadıb və indi də o tarix yaşayır. Bizdə də nə misal demək istəyirəm, çünki Musa Nağıyev haqqında danışanlar həmişə yazılan kitablarda da göstərilib ki, onun nə qədər böyük binalar tikdirdiyi, nə qədər xeyriyyəsi işlər gördüyü və s. bunlar haqqında çox yazdım. Ancaq mən sadəcə olaraq biri haqqında və bir neçəsi haqqında necə danışmaq istəyərdim və götürərdim onun tikdirdiyi İsmailiyyə binasını, hansı ki, Azərbaycan Milli Elmlər Akademiyasının rəisət heyətinin binasıdır. Adətən elmi idarələr və Milli Elmlər Akademiyası, ümumiyyətlə akademiya məbədlərdən biri hesab olunur. Və Ağa Musa Axundovun Azərbaycana miras qoyub getdiyi və indi də Bakı şəhərinin ən gözəl binalarının olan və tamamilə fərqlənən Milli Elmlər Akademiyasının rəisi heyəti doğrudan da elmi məbədi kimi simvolu çevrilmişdir. Bu bina doğrudan da öz tarixi funksiyalarını necə yerinə yetirmişdir? Bilirsiniz ki, Azərbaycan Milli Elmlər Akademiyası o vaxt, Azərbaycan İSSR-nin Elmlər Akademiyası 45-ci ildə yaradılanda bu binada yaradılmışdır. Və ilk akademiklərimiz də bu binada akademiya seçilmişdir. Və sonradan isə akademiya seçilənlərin demək olar ki, əksəriyyəti bu binada akademik rütbəsini qazanmışdır. Mənim özüm də bu binada akademik seçilmişəm. Və ona görə də hər dəfə burada bu binaya gələndə istər-istəmək bu binanı tikdirəni, bu binanı Azərbaycan xalqına hədiyyə edənə biz rəhmət oxuyuruq və deyirik ki, bunun xatirəsi həmişə yaşayacaqdır. O, gecə-gündüz quyu qazanlarının yanından çəkilmir. Heç kimi bekar qalmağı, hədər vaxt itirməyə qoymurdu. Rəhmətliyin nəvəsi, nə işləmirsən? Ver bura görüm. Elə bir çörək yeməmsən. Nə olub sənə? Məni müflis eləmək istəyirsən, atam-atam, hə? Müflis eləmək istəyirsən məni. Al, işdə də, işdə deyin, aferin sənə. İşdə də, işdə. 1872-ci ildə Nağıyev Ruqiyyə xanımla evlənmişdi. Qızın ailəsi Nağıyevin ailəsindən daha tanınmış və daha varlı idi. Axı onları tanış eləyəndə Musa hələ neft maqnatı deyildi. Üç ildən sonra onların ilk övladı İsmail, sonra isə qızı Ümbülbanu dünyaya gəlir. Sərvət artdıqca tamah, həvəs ehtirası da artır. Gecə-gündüz işləyir, iş artdıqca isə qüvvə, arzu da böyüyür. 1893-cü ildə qonşu sabunçuda Ramanada mədən salır. O zamanlar ən zəngin hesab edilən Bibi Heybət dərəsində Naftalan körfəzi sahilində mədənə sahib olur. Xüsusilə Bibi Heybətin mədənlərində bir-birinin dalınca vuran neft fəvvarələri başqaları kimi onu da milyonçu edir. 1908-ci ildə onun şirkəti rekord miqdarda 12 milyon 328 min 300 pud xam neft istehsal edir. Bu, Azərbaycanın neft şirkətləri arasında ən yüksək göstəricidir. Ağa Musa Nağıyevin qızı Ümbülbanu, Şəmsi Əsədullayevin oğlu Mirzə Əsədullayevla ailə həyatı qurmuşdu. Ağa Musa Nağıyevin qardaşı Yusif isə Şəmsi Əsədullayevin qızı Xədicə xanımla evlənmişdi. Ağa Musa Nağıyev və Şəmsi Əsədullayevla iş birliyi Ramanadakı meyvə bağlarını almaqdan başlayır. Məhz bu iş birliyi
sonradan onların milyonçu olmaları yolunda dönüş noktasına çevrilir. Elə bu dövrdə ticaret kapitalı ilə sənaye kapitalının əlaqəsi daha qabarıq hiss olunmağa başlayır. 1890-cı ildə Şəmsi Əsədullayev Ramanıdakı neftlə zəngin olan 6 desyatin torpağı bərabər payla Ağa Musa'ya verir. Ağa Musa sonradan qonşu sahəndə alıb bu sahəyə qatır. Ağa Musa Nahiyev və Şəmsi Əsədullayev Şamaxıda tikiləcək realini və peşə məktəbləri üçün binanın inşasına vəsait toplamasında fəal iştirak edirlər. Ağa Musa 19-cu əsrdən Azərbaycanda fəaliyyət göstərən şikəst uşaqlara yardım edən Uşaq Bağçası Xeyriyyə Cəmiyyətinin də həqiqi üzvü idi. Ağa Musa Nağıyev Qaraşəhərdə xüsusi nefti ayırma zavodu tikdirir. Öz mədənlərindən alınan neftdən başqa həm də kənar neft xudaları üçün nefti təmizlətdirib, haqqını alır. Mexaniki emalatxanalar düzəltdirir. Hər yerdən qara neft qızıla çevrilib, bulaq kimi sandıqlarına axır. 19-cu əsrin lap sonlarında Ağa Musa neft çıxarma firması yaradır. Şəhərdə çoxlu mülk tikdirir və alır. Yüzə qədər əzəmətli bina və neçə-neçə gəmi sahibi olur. Onlar neft milyonçusunun hər kəsə bəlli olan tərəfləridir. Amma xəsislikdə ad çıxarmış Ağa Musa hərdən elə səxavət göstərirdi ki, hamını heyrətləndirirdi. Ağa Musa. Deyirlər, Zəngəzurda mis mədənləri satılır. Bəlkə alasan, qazanarsan. Hələ bu mədəni zadı qoyub bir tərəfə. Mənə de görüm, o mis nə olan şeydir? O da neft kimi fəvvarə vurur? Ay ağamsa, mis də heç fəvvarə vurur. Ya, mən nədir? Mənimki neft. Fəvvarədir. Yoxsa yerin altında iynə ilə gör qaza qaza mis axtarmaq mənlik deyil, atam ata. Bibi Heybətdə Ağa Musanın qazdığı quyuların hamısı güclü fontan verirdi. Bu da onu göstərirdi ki, zəngin neft təbəqələri körfəz suları altında da uzanır. Elə ki, bələdiyyə idarəsi su altındakı neftli torpaqları hərraca qoydu, milyonçular ağla gəlməyən qiymətlər təklif etdilər. Neftin putu bir abbası, yəni 20 qəpik olduğu halda 100 min put neft üçün ildə xəzinəyə 300 min manat verməyə zəmanət kağızına qol çəkirdilər. Bibi Heybətdə Naftalan körfəzi başdan başa neft idi. Suda hər bir metrdən bir qaz qaynayırdı. Adamlar qayıqda hərlənib, vedrəyə neft yığır, çələklərə doldurub satırdılar. Bəzən nadinc cavanlar kağız və ya cındır parçalarını alışdırıb körfəzə atırdılar. Dənizdən alov qalxardı. Novruz qabağı, çərşənbə axşamları bir də kənardan gələn adlı sanlı qonaqların şərəfinə belə atəşfəşanlıq düzəldirdilər. Musa Nağıyev Cəmiyyəti Xeyriyyə üçün şəhərin mərkəzində əzəmətli İsmailiyyə binasını ucaltmağına, bu mülkdən bir qədər yuxarıda real məktəbinin inşasını öhdəsinə alıb, yarımçıq qalmış üçüncü mərtəbəsinin xərcini ödəməyinə, şəhər kənarında xəstəxananı tikdirdiyinə görə və Bakı su kəməri üçün xeyli pul verməyinə baxmayaraq cəmaat tərəfindən xəsis sözü ilə damğalanmışdı. Amma inanın, bu qətiyyən belə deyil. 1899-cu ildə Ağa Musa Nağıyev Merkuri küçəsində, indiki Akademik Zərifə Əliyeva prospekti 36-da memar Kazimir Şkuryeviçin inşasında Poçt Teleqraf kontoru binasını tikdirir. Binanı tikdirməkdə xeyriyyəçinin əsas məqsədi rayonlarla şəhər arasında əlaqə yaratmaq olub. Nəqliyyat vasitələrinin məhdud olduğu bir dövrdə belə bir töhfəni Bakıya Ağa Musa Nağıyev bəxş edib. O birinci realli məktəbinin hamiliyini boynuna almışdı.
ildə hazırlıq sinifinə 25 müsəlman uşağını əlavə qəbul etdirməyə nail olmuşdu. Və bunun nəticəsində az bir zamanda məktəbdə müsəlman uşaqlarının sayı 50%-ə çatmışdı. Atam, atam, görürəm gözümü xalıdan çəkmirsən, deyəsən yaman xoşuma gəlir. Hə, Xazi, yaman xoşum gəlir. Onda sən işində ol, mən işlər müdürünə tapşırıram, eynən o xalıdan gətirib verərlər sənə. Sağ ol, Xazi. Rusiya Dövlət Bankının göstəricilərinə görə 1879-cu ildə 30 yaşlı Ağa Musanın əmlakı 30 min rubl məbləğində qiymətləndirilib. 19-cu əsrin 80-ci illərinin ortalarında Ağa Musa Nağıyevin ticarət dövriyyəsi artıq 700 min rubla çatır. Çar II. Nikolay məhz Ağa Musa Nağıyevi Neftin Kralı adlandırıb. Orden III. Stepini Svitova Stanislava ilə mükafatlandırıb. Və bugün onun kreslası Sankt-Peterburqda Ermitaj Muzeyində saxlanılır. Ağa Musa Nağıyev 1887-ci ildə Musa Nağıyev adlı neft ayırma firmasını təsis edir. Kapitalın və istehsalın görünməmiş konsentrasiyası və sahibkarlığın səhmdar formasının daha çox yayıldığı bir şəraitdir. Musa Nağıyevin firması elə milli sahibkarlıq müəssisələrindən olub ki, burada işin təşkilinin fərdi, ailəvi xarakteri özünü güclü şəkildə qoruyub saxlaya bilmişdir. Rus-Yapon müharibəsi vaxtı Bakı şəhər prokuroru Voronov cəbhəyə maddi yardım məqsədi ilə pul vəsaiti yığmaq üçün komissiya təşkil edir. Hə, ağamsan. Oğlun 50 min rubl pul verdi, sən isə 5 min. Atam, atam. Mən saman satan Nağı kişinin oğluyam. O isə milyonçu Musanın. Ona görə də 50 min rubl onun üçün elə də böyük pul deyil. İsmailin bir gözəl xüsusiyyəti var idi, onu xüsusi qeyd eləmək istəyirəm ki, o geyimi çox sevirdi, çox savadlı olub, xaricdə təhsil alıbdı və neftçi ilə çox məşğul olubdu. Ağa Musa Nağıyev ona çox işlərini həvalə edirdi və o küçədə çıxarkən kostyumunun rəngindən o həftənin neçənci günü olmağını qonşular, ətrafdakılar bilirdi və onun işə getməyi, dəqiq saatini, işə gedən saatini bilirdilər ki, artıq saat 9-dur ki, İsmail işə gedir. Bu çox maraqlı bir faktdır, mənimə gəlir. Ağa Musa Nağıyev müsəlman arvadını boşayıb, Yelizaveta Qriqoryevna adlı bir gürcü qadınla evlənir. Müsəlman arvadından olan İsmail adlı oğlu vərəm xəstəliyinə yoluxur. Dünyanın ən yaxşı xəstəxanalarında müalicə almasına baxmayaraq, onun 27 yaşlı yeganə oğlu Ağa İsmail İsveçrədə vərəmdən ölür. ...1908-ci ildə atası onun nəşini Kərbəlaya köçürür və vəsiyyət edir ki, öləndə onu da müqəddəs məkanda, oğlunun yanında dəfn etsinlər. İsmail rəhmətə gedəndə 1906-cı il fevralın 16-sında İsmailı çox o aparır Şveçriya, Fransa, onlarla müalicə edir, yalnız bilirsiniz ki, Sovetlər dövründə 52-ci ildə ancaq pensilin tapılmışdı və onu xilas edə bilmir, pul onu xilas edə bilmir. Amma onun yadigarı olaraq Musa Nağıyev İsveçrədə gördüyü binanı, İsmailiyyə binasını gətirib Azərbaycanda tikdirdi və onun xatirəsini orada əbədi olaraq həkk etdirdi. Ağa Musa Nağıyev İsmail rəhmətə gedəndən sonra çox qocalıb, çox düşmüş olur. Yenə deyirəm, pulların çoxluğu, böyüklüyü tamamilə əhəmiyyəti yoxdur. Həyatda əhəmiyyəti yoxdur. Ağa Musa Nağıyev dərddən beli bükülür və
Bunun səbəbi idi ki, o əvvəla İsmail Rəhmətə gedəndən sonra o ilk 4 xəstəxananı Azərbaycanda, Bakıda ilk böyük xəstəxanaları, yəni adını daşıdığı Musa Nağıyev adına indiki Uşaq Pediatriya İnstitutunu, 2 nömrəli Emin Efendiyev adına xəstəxananı və Sabunçuda böyük bir xəstəxana tikdirir. Hətta Sabunçudakı xəstəxana da öz adını daşıyırmış. İndi orada poliklinikada böyük poliklinika fəaliyyət göstərir. Yəni bunları edir nə üçün? Səbəb o idi ki, o mübarizə edirdi qox çöplərinə qarşı, tuberkuloza qarşı, vərəmə qarşı mübarizə aparırdı ki, gənclər dünyalarını İsmail kimi dəyişməsinlər. Və tikdirdiyi bina ilə o bu xəstəliyin demək olar ki, möhürünü vurmuşdu. Çünki İsmailı o hər dəfə öz xatirində saxlayırdı. İsmailı əzizləyirdi. Və o, əlbəttə o istəyərdi ki, İsmailın sağlığında bu bina olsun. Ağa Musa Nağıyev vərəmlə mübarizə aparan Qafqaz cəmiyyətinin fəal üzvlərindən olub. Bu cəmiyyətin hər toplantısından sonra Ağa Musa vərəm xəstəliyi nəticəsində dünyasını dəyişmiş oğlu İsmailı xatırlayaraq acı istirablar keçirilmiş. Çox maraqlı bir faktı mən istəyirəm nəzərinizə çatdırım ki, onun binalarını onun emblemi bəzəyir. Yəni o bilməmişdən, bilmərəkdən binalarına möhürünü vurubdu. Və deməli möhür nədən ibarət? Onun hambal olubdu, bilirsiniz, 18 yaşından, 11 yaşından hamballıq edibdi. Həmin o hambalın şələsini o özünə emblem seçib. Kənarlarında saman çələngləri, atası saman satan olub. Yəni keçmişini heç vaxt unutmayıb. Ortada isə MN hərfləri həkk olunubdu. Və mən milli dəyərlərin Musa Nağıyev adına milli dəyərlərin qorunması ictimai birliyi yaratmışam. Həmin möhürdə, həmin emblemi də yaşadıram bu günləri. İstiqlaliyyət küçəsində tikdirdiyi bina da İsmailin xatirəsinə İsmailiyyə adlandırılır. 28 May küçəsindəki qoşa imarətlər, yenə həmin küçədə qırmızı kəhbicdən tikilmiş əzəmətli bina, Nizami küçəsində opera teatrının yanındakı yaşayış evi, Azərbaycan prospektində köhnə mərkəzi poçt binası, Nigar Rəfibəyli küçəsindəki əzəmətli yaşayış binası, Səməd Vurğun küçəsində Qış klubu, Astoria və Yeni Avropa mehmanxanaları və s. bu kimi şəhərin gözəgəlimli binaları Ağa Musa Nağıyevin pulu ilə tikilib. Bir zamanlar qoçular onu sifarişlə uğurlayarkən ondan istədikləri 10.000 rublu ala bilməmişdilər. Ağa Musa sözün əsl mənasında onlarla bazarlıq eləmişdi və bu məbləği 1000 rublə endirmişdi. Həmin gün demək vəziyyət belə idi. Ağa Musanın avtomobili olsa da sürücünü evə buraxmışdı, çünki faytonla gəzməyi xoşlayırdı. Oğurlar da elə bu məqamı gözləyirdilər. Hələ o zaman qoçu ağalının əlaltıları öyrənmişdilər ki, Ağa Musa Nağıyevin oğurlanması sifarişini Kovba ləqəbli Gürcü Bayşevik Yosif Cugaşvili verib. Xülasə, oğurlar düz 3 gün Ağa Musanı girov saxlamışdılar. Çayış, Musa. Allah, de görüm sizə nə lazımdır. Вставать не торопись. Может, наш разговор затянется? Скажите, разве Николай II не притеснял мусульман? Əşi, sizə nə lazımdır?
Məni bura nöş gətirmişsiniz. Товарищ Нагиев, вы, наверное, понимаете, почему вы здесь. Мы воюем против царя. Для партии нужны финансы. Много финансов. Bizi öz pulumuzla yıxıb sürmək istəyirsiniz? Hə? Ala, sizə pul lazım idi. Gələrdiniz kontora, istəyərdiniz, verərdim də. Da bu həngamə nə üçün? Şen harbihar, şen tam puli arı qarmova. Atam, atam. Bütün şəhər məni yaxşı tanır. Bilir ki, mən nə cür adamam. Sənin kimi minlərlə adama da çörək vermişəm. Amma mən heç vaxt pul üçün əyilməmişəm, heç əyilmərəm də. Amma şərəflə namus mənim üçün birinci məsələdir. Atam, atam, mən dağdan adam deyiləm, mən qurub tikən adamım. Nəhayət, Ağa Musanı yola gətirirlər və o 250 min rubl verməyə razı olur. XIX əsrin sonu, 20-ci əsrin əvvəllərində Bakıda xeyli əhali Bəhai dini təriqətinə itaət edirdi. Onların hətta şəhərin keçmiş çadro, yəni indiki Mirzəğəliyev küçəsindəki məscidi də fəaliyyət göstərirdi. Bəhailər arasında belə bir ideyanı yaymışdılar ki, Bəhai təriqətini qəbul edənlər ölmürlər. Ona görə də xeyli azərbaycanlılar, o cümlədən Bakının adlı sanlı milyonçusu Ağa Musa Nağıyev də bu təriqəti qəbul etmişdi. 1909-cu il oktyabrın 27-sində Bəhai dini təriqətinin bir qrup nümayəndəsi, o cümlədən Bakı sakinləri Ağa Musa Nağıyev, Ağa Kişi Əliyev, Əşrəf Kərimov, Balaxanı kənd sakini İsmail İbrahimov və Şamaxı sakini Baba Səmədov Bakı Şəhər İdarəsinin rəisinin adına məktub yazaraq Ruhani adlı cəmiyyətə nizamnaməsini təsdiq etməyi ondan xahiş edirlər. Bu məsələ Bakı Şəhər İdarəsinin Cəmiyyətlər Təşkilatlar Şöbəsinin 13 yanvar 1910-cu il tarixli iclasında müzakirə edilir və Ruhaniyyə Cəmiyyətinin nizamnaməsini və Bakı Bəhai Təşkilatının yaradılması təsdiq olunur. Digər cəmiyyətlər kimi Bəhai Cəmiyyəti də fəxri, həqiqi və yarışan üzvlərdən ibarət idi. Fəxri üzvlər bir dəfəli cəmiyyətə 100 rubl miqdarında üzvlük haqqı verib, ümumi iclasda seçilən şəxslərdən ibarət olur. Həqiqi üzvlər cəmiyyətin xəzinəsinə ildə 12 rubldan, adi üzvlər isə 1 rubldan az olmayaraq üzvlük haqqı verirdi. Cəmiyyətə 5 il müddətinə gizli səs vermə yolu ilə seçilən idarə heyəti rəhbərlik edirdi. Cəmiyyətin sədri Ağa Musa Nağıyev seçilmişdi. ...1918-ci ilin mart hadisələri zamanı Bakıda nəzarəti ələ keçirən ermənilər şəhərin əhalisi ilə yanaşı binalarına da ziyan vurmağa çalışırdılar. Bu zaman böyük zədə almış binalardan biri də Ağa Musa Nağıyevin tikdirdiyi İsmailiyyə sarayı oldu. Saray əvvəlcə qarət edildi, sonra isə yandırıldı. Sarayda törədilən yanğın zamanı binaya dəyən zərərlə yanaşı sarayda fəaliyyət göstərən qurumların, o cümlədən sarayın öz arxivi yanaraq məhv olmuşdu. Ağa Musa Nağıyevin tikdirdiyi binalar o vaxtki tarixi binalar olmuyor. İndi də öz tarixi əhəmiyyətini itirməmişdir. Məsələn, belə bir misal deyə bilərəm ki, indi bilirsiniz ki, bütün ölkələrdə turizm inkişafı əsas amillərdən birinə çevrilmişdir. Və Azərbaycan Respublikasında da turizm inkişafına çox diqqət yetirilir və turizm inkişafı üçün bütün hər tərəfli işlər yerinə yetirilir. İstər-istəməz Bakıya gələn turistlər və Azərbaycanın paytaxtı ilə tanış olan turistləri ən çox sərf edən binalar deməli, Ağa Musa Nağıyevin tikdirdiyi, ərsəyə gətirdiyi binalardır. O binaların öz memarlıq xüsusiyyətlərinə görə, o binaların xarici görünüşlərinə görə, o binaların tarixi əhəmiyyətinə və
təyinatlarına görə onlar turistlərə izahat veriləndə, istərsəniz o turistlərdə elə bir fikir yaranır ki, doğrudan Azərbaycan tarixi necə bir zəngin tarixə malikdir. Mən eyni zamanda onun bir xüsusiyyətini də qeyd etmək istəyərdim ki, belə bir insanların. O vaxtı bunlar öz məsələn, İsmailiyyə binasını və başqa binaların təyinatını titirəndə, deməli, öz təyinatına görə dedi, məsələn, həm məktəblər, həm xəstəxanalar. Bilirsiniz, bunların hamısı insan cəmiyyəti üçün elə bir ayrılmaz hissələrdir ki, bunların birini edib, o birisini eləməmək heç vaxtda düzgün olmazdı. Ancaq bunlar, demirəm ki, böyük təhsil görmüşlər, hansısa böyük universitetlər bitirmişlər. Ancaq buna baxmayaraq, bunların dünya görüşləri, fikirləri həmişə gələcəyə ünvanlanmış olmuşdur. 1919-cu il mart ayında Cümhuriyyət Parlamentinin rəsmi orqanı olan Azərbaycan qəzetində dərc edilən nekroloqda aşağıdakılar yazılmışdı. Ağa Musa Nağıyev, təbiətən intihasız enerjili, qabiliyyətli, mükəmməl formalaşmış bir insan həyatdan getmişdi. İri kapital sahibi olan Ağa Musa xalqının bütün tələblərinə rəğbətlə yanaşdı. Elə bir ictimai əhəmiyyətli məsələ olmayıb ki, orada onun əvəzsiz xidməti olmasın. Rəhmətliyin xidmətləri onun xalq arasında xatirəsini əbədi yaşatmağa qadirdir. Bəli, Ağa Musa Nağıyev ağır üzüntülü xəstəlikdən sonra 1919-cu il mart ayında vəfat edir. ...1919-cu ildə Nağıyevin mirasının bölünməsi üçün məhkəmə prosesi başlandı. İşə 3 dəfə baxıldı. Məsələ onda idi ki, ruhani idarəsi mirasın onda bir hissəsinin məscidə verilməsini tələb edirdi. Ona görə ki, Nağıyev şiə idi. Bu münasibətlə, əməli salih atalar hətta məhkəməyə rəsmi sənət də təqdim etmişdilər. Ağa Musa Nağıyevin həyatı 98 bina dirib, 413 milyon qızıl pulu olubdur. Kənardan baxanda ona ən dünyanın xoşbaxtı demək olar, amma ən bədbaxt insan olub. Qəbrinin 4 dəfə dəyişilməsi, sümüklərinin yerinin rahat alınıb düşməməsi mənə deyər ki, bu faciəli ölümdür. Və mən çox hevslənirəm ki, onun axırı belə olub, amma bu günləri baxanda o qəbrə, onun üstünə biraz fəxr edirəm. Fəxr edirəm onunla ki, 80 yaşına çatmışam. Bu il mənim, bu ay mənim 80 yaşım tamam olur və yübileyim münasibətləri. Özümü həmişə təbrik edirəm ki, 7 kitab yazmışam, disertasiya yazmışam. Yəni, ömrümü onun yolunda xərcləmişəm. Mən buna heç hevslənmirəm, mən buna fəxr edirəm. Və bugün məni dün Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları, Mehriban xanım, Leyla xanım Əliyevalar, məni qəbul ediblər, məndən sözümü deyən olmuşam və mənim sözümü eşidiblər. Mən fəxr edirəm ki, belə bir respublikadayım ki, bugün biz açıq söhbəti danışa bilirik. 1919-cu il martın 4-də Ağa Musanın qardaşı Ağa Əli onu Çəmbərəkən qəbristanlığında dəfn etdi. Onun nəşinin sonradan Kərbəlaya aparılıb, oğlu İsmail ilə yanaşı dəfn edilməsindən ötürü məzara əmanət daşı qoyuldu. Həmin daş bütün Sovet İttifaqının hakimiyyəti ərzində qəbri üzərində ərəb əlifbası ilə adı yazılan kiçik bir daş parçasından ibarət olub. Bundan başqa Musa Nağıyevin cəsədi 3 dəfə müxtəlif yerlərdə yenidən basıldı. 3 dəfə bu kiçik 4 bucaqlı qəbir daşı onun yeni qəbrinin üzərində qoyulub. Qəbir yerlərinin dəyişdirilməsinin də müxtəlif səbəbləri olub. Belə ki, xeyriyyəçiliklə məşğul olan Ağa Musanın Çəmbərəkən qəbristanlığındakı qəbri Kirov parkının salınması ilə əlaqədar Biləcərdəki Proparka qəbristanlığına köçürülür. Onun Biləcəri dağ üstü qəbristanlığındakı üçüncü qəbrinin də aqibəti bu cür olur.
Vəsiyyət olmuşdu ki, onu Kərbəlayda dəfn etsinlər İsmailin yanında. Amma bu imkan olmadığından, maddi imkan olmadığından ahali qardaşı onu burada onda Çəmbərə kənd deyirdilər. Çəmbərə kənd qəbirstanlığında basdırır, dəfn edir və əmanət daş qoyulur ki, bunu haçansa pul olanda baxmayaraq ki, 35 müsəlman ailəsinin başçısını vəsiyyətinə əməl edən ağamsa onları Kərbəlada dəfn etdirmişdi. Onlara onun üzünə Kərbəla qismət olmur və 1931-ci ildə Pierre Parkı salmanda xəbər gəlir ki, ağamızın ağayının sümürlərini, nəşini oradan çıxartmaq lazımdır. Atam burada yox idi, anam uzaqlarda idilər, biz balaca idik, biz körpəyik, mən tamamilə yox idim dünyada. Və atam anamı gizli yollarına göndərir və onu dəfnini keçirilir, oradan çıxarıb sümürlərini. Deməli, Biləcəli Proparka qəbirstanlığına yenə əmanət qoyurlar. Yenə əmanət o deməkdir ki, mütləq bu insanın nəşi getməlidir Kərbəlaya. Bunu da əməl eləyə bilmirlər. 38-ci ildə yenidən atama xəbər gəlir ki, Fərəc müəllim, biz gəlin Musa Nağıyın qəbrinin buradan da bu qəbirstanlıqda sökülür. Acı taliyə keçirmək elə bir ki, onun alnına yazılmışdı. Bu üçüncü qəbirdən çıxarılır. Üçüncü qəbirə qoyulur, deməli, Biləcərdə dağ üstü qəbir səmanı. Və 92-ci ilə qədər o qalır, bir daş, kiçik daş və Musa Nağıyın sümükləri torpaqda. Amma o qəbir çox narahat yerdi idi, üstündən gedirdilər sağa, sola. Mən onu görəndə biraz ailədə, biraz atama oxşayan mən olmuşam, həm yazar olmuşam, həm fikir ideyası məndə olubdu və mən belə qərara gəldim ki, Ağdaşdan onun qəbrini düzəldək. Amma xeyriyyətçi Hacı Əvəz bizə kömək elədi və biz onun qəbrini yenidən oradan nəşini çıxartdıq. Çünki ayaq altındaydı o məzar. Biləcərdə qəbr girəcəkdə yer aldıq və orada onun üstünə monumenti, İsmailiyyə monumentini qoyduq. Hələ bu da ona bir gözəllik, bir təskinlik verirdi. Mənim ideyəm o idi ki, fikrim o idi ki, vaxtı ilə ağa Musa arzu eləmişdi ki, dəfn olunsun İsmailin yanında Kərbəlayda. Mənim əgər o İsmailin onun üzərində qoyulması, elə bu nöqtə qoymuşdu buna. 2016-cı ildə Binəqədi İcra Hakimiyyəti və xeyriyyəçilərin köməyi ilə onun üzərində, qəbrin üzərində həmin yerdə büstü qoyulubdu. Mən də gedirəm, baxıram, fəxr edirəm ki, əməyim boş getməyibdir. Çünki 80 yaşımın 28 ilini bu işə sərf eləmişəm. Milyonçunun nəşi yalnız 1998-ci ilin 23 iyulunda Dilarə xanımın və xeyriyyəçi Axund Hacı Əvəzin təşəbbüsü ilə yenə Biləcəli qəbirstanlığındakı əbədi məzara qoşulur. Qəbrin üstü oğlun xatirəsinə tikdirdiyi İsmailiyyə binasının estetikası ilə tərtib edilib. Atamı o 2 aylığından evladlığa götürür, qardaşının oğlu olur atam. Evladlığa götürür və 16 il ona oğlu kimi xidmət edir. Ağa Musa Nağıyev Fərəc adını da atamın Fərəc qoyur. Yəni kədərdən sonra gələn, yəni İsmailin kədərini unutmaq fikri ilə o atamı götürür. Amma bu soyad, bu vərəsəlik atama çox bədbəxtçilik gətirir. Çünki 1929-cu ildə artıq adam ilk evləndiyi vaxtdan Bakıda qalmağa imkanı olmur və Bakıdan didərgin düşür. O Qazaxıstana, oradan Orta Asiya, oradan Dağıstana. Beləliklə 1929-cu ildən 52-ci ilə qədər atam Bakı üzünə həsrət qalır. Bu da onun qiyməti olur ki, Musa Nağıyevin oğlu olubdur. Və atam buna baxmayaraq, atam hər yerdə incəsənətin yolu ilə gedir. Teatrların təşkilində, təməlinin qoyulmasında çox fəal iştirak edir. Və 52-ci ildə Azərbaycana qayıdarkən yeganə ona anama baxan deyir ki, budur milyonçu gəlini, anam yamaqlı paltarla oradan qayıtmışdı. Yəni ki, bu doğrudan həqiqətən acınacaqlı bir həyat keçiribdi atam da, anam da. Və biz atam həmişə deyirdi ki, mənim uduşum olub ki, 52-ci ildə qayıdanda mən 5 evladla Azərbaycana qayıtmışam. Məhz bunun səbəbindən mən özüm Dağıstanda anadan olmuşam, Dərbənd şəhərində anadan olmuşam 1940-cı ildə. Və atam orada davam etdiyi fəaliyyətinə gəlir, Azərbaycanda da davam edir, amma ona maneçiliklər çox olur və 1938 və 43-cü illərdə atamı
İndi benim padalma sağım var ki, onun adına vereselik gelirmiş. Ama atam ondan dırnağı arası imtina etmiş oldu. Ağa Musa Nağıyev tarixə əfsanəvi milyonçu kimi daxil olur. Varidatının ümumi dəyəri 413 milyon məbləğində dəyərləndirilən Ağa Musa Nağıyev kapitalın ancaq bina tikilişinə deyil, o dövrdə cəhalətdə boğulan xalqının mariflənməsinə, dünya görüşünün ən əsası ümumi mədəni səviyyəsinin inkişafı istiqamətində sərf etmişdir.